Azax rayonunun ən müasir kəndlərinin biri olan Yuxarı Salarlı kəndindəyik. Qeyd edək ki, Yuxarı Salarlı kəndində inkişaf eləmiş belə bir kənddə işıq dirəklərinin çürümüş ağaçdan olması və elektrik xətlərinin çox aşağı yerdən getməsi bu insan həyatı üçün ən təhlükəli amillərdən biridir. Qazağın Yuxarı Salarlı kəndindəki elektrik dirəklərinin, əgər bunlara dirək demək mümkündürsə, yararsız vəziyyətdə olması sakinləri narahat edir. Bundan başqa elektrik naqillərinin olduqca alçaq məsafədən keçməsi bir başqa təhlükə yaradır. 10 ildir özümüz öz xərcimizlə çəkmişik. Nə qədər işıqsız qaldıq, sonra məcbur olduq özümüz çəkdik. Baxırsınız da özünüz də bax, təhlükədir hamısı. Nəvələrimiz var, uşaqlarımız var. O tərəf bu tərəfə deyəndə qorxuruq ki, başlarına düşüb tok vuracaq uşaqları. Nə olar ki, bizim işıq sistemi yox şəkilindədir, yox halındadır, labut vəziyyətdədir. Özümüz əlimizlə çəkmişik, öz xərcimizlə çəkmişik. Lakin buna baxmayaraq, işıq, qaz, su ən yararlı, ən vacib məsələlərdən biridir. Bizim bax buradan balalarımız keçir, gedib gəlir məktəbə. Bu hamısı Allah təhlükədir, fəlakətdir. Bir gündə kimisə öldürə bilər. 20 ildən çoxdur bu məhəllədə yaşayış var, işıq, elektrik yoxdur. Körpə uşaqlarımız gedir məktəbə, ehtiyatla gətirir, yafsaltı öz adadadırıq. Qırılır, çıxır, neçə dəfə məftillər, budur babı gözümüzün qabağında. Yox vəziyyətində şıx batareya almışam, şıx yazı yazır batareya ilə. Yaramış vəziyyətlə bağlı Qazax rayon elektrik şəbəkəsinin rəis əvəzi İbadət Görüşüyev məsələyə belə aydınlıq gətirib. Xarçalalı bələdiyyəsinin müraciətindən bağlı biz də gedib orada baş mühəndisinə iştirak edib, özümüz də baxmışıq. Təzə yaşayış, salmış yaşayış masividir. Təzə yaşayış masiflərində adətən əhalinin öz hesabına olmalıdır, temki şərtlər alınmalıdır, temki şərtlə bağlı müəyyən məsafələrdə olan xətləri öz hesablarına çəkməlidir. Biz də gev yerində baxmışıq, araşdırmışıq. İmkan daxilində nə köməkliyimiz var, eləyəcək. İdarə rəsmisi tezliklə Yuxarı Salarlı kəndində elektrik dirəkləri və naqilləri ilə bağlı yaranmış problemin aradan qaldırılması üçün işlərin aparılacağını bildirib. Cabir Məmmədov, Kamran Əskibaralı, Rüfət Dağıyev, Səs TV, Qazax.